Avqustun 8-də Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azər Orucovun sədirliyi ilə Toluş İstədiyo qəzetinin baş redaktoru Hilal Məmmədovun işi üzrə məhkəmə iclası keçirilib. Prosesdə Hilal Məmmədovun və vəkillərinin vəsatətləri müzakirə olunub. Hakim Azər Orucov Hilal Məmmədovun işi üzrə ikinci istintaq aparmış Nizami rayon polis idarəsinin istintaq şöbəsinin müstəndiqi Ceyhun Kərimovun prosesə cəlb olunub dindirilməsi barədə verilən vəsadətin təmin edildiyini, lakin Hilal Məmmədovun barəsində seçilmiş həbs qətimkan tədbirinin dəyişdirilməsi barədə vəsadətin təmin edilmədiyini deyərək növbəti prosesi 14 avqust saat 10:30-da təyin edib. Məhkəmə iclasında vəkil Ramiz Məmmədovun Hilal Məmmədovun özünə və vəkil kimi mənim məsləhətim müzakirə olundu. Ramiz Məmmədov vəsatət verərək xahiş edirdi ki, Hilal Məmmədovun işi üzrə ilkin istintaq aparmış, Nizami rayon polis idarəsinin istintaq şöbəsinin rəisi üstrə müstəntiqi Ceyhun Kərimovun dindirilməsi barədə qərar qəbul edilsin. Hilal Məmmədov xahiş edirdi ki, onun işi üzrə hal şahidləri, yəni onun üzərində narkotiklər, onun üzərində və evin narkotiklərində olunan kəm hal şahid olmuş şəxslərdən birinin vəfat etməsinin, digərinin isə ölkədən qaçması səbəbindən, dindirə bilinmədiyindən, o vaxtdan həmən iddialar üzrə xitam verilsin və onun barəsində Hilal Məmmədov bəsləsilmiş qətimkanı dəyişdirilsin. Bundan əlavə mənim tərəfindən vəsatət verildi və xahiş olundu ki, iş üzrə iş materiallarında olan antiterror mərkəzinin əməliyyat məlumatları, Cinayət Prosesual Məcəlləsinin və mədə axtarış fəaliyyəti haqqında qanun tələblərinə uyğun yoxlanılması təşkil olunsun. Bununla bağlı həmin əməliyyat məlumatları əldə edən antiterror mərkəzinin əməkdaşları dindirilsin. Bilirsiniz ki, bütün buna baxmayaraq, bütün vəsatətlərimiz bu gün baxıldı. Hilal Məmmədovun vəsatəti, Ramiz Məmmədovun vəsatəti təmin olundu, mənim vəsatətim rədd oldu. Xatırladaq ki, Hilal Məmmədov Cinayət Məcəlləsinin 234.4.3-cü qanunsuz olaraq küllü miqdarda narkotik vasitələri, psixotrop maddələri və ya onların prekursorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama, 274-cü dövlətə xəyanət və 283-cü milli, irqi, sosial və ya dini nifrət və düşmənçiliyin sağlanması maddələri ilə ittiham edilir.